Salyan şəhərindəki məscidlərin birində yaşı 150 ildən çox olan nadir bir çıraq saxlanılır və yaşlı nəsilin nümayəndələrinin sözlərinə görə çıraqdan təkcə işıqlandırmada deyil, həm də istilik mənbəyi kimi istifadə edilib. Əməkdaşımız Kürçaylı Məmmədovun reportajını izləyək. Salyanın mərkəzində Mirəşlif ağa məscidində saxlanılan qədim çıraq bu gün də onu görənlərin marağına səbəb olur. Tarixçilərin dediyinə görə, Azərbaycan da yalnız 2 belə çıraq olub ki, onlardan biri də Salyana gətizdirilib. Artıq 113 ildir ki, çıraq Salyanlar tərəfindən əziz xatirə kimi saxlanılır. Çırağın asıldığı məscid 20-ci əsr əvvəllərinə, təxminən 1908-ci ilə təsadüf elir, amma çırağın özünün yaşı isə daha ə, qədimdir, yəni təxminən 150 ildən çox yaşı var bu çırağın. Səvit Alman müharibəsi başlanana qədər, yəni Salyanda elektrikləşmə həyata keçənə qədər məscid tərəfindən istifadə olunur. Məscidin tikincisi Salyanlı xeyriyyətçi Hacı Tağıbəy tərəfindən həyata keçirilib. Tikli istifadəyə verildikdən sonra həmin çıraq məscidə bağışlanıb. Qış fəslində çırağı tros vasitəsilə aşağı çəkməklə ona ağ neft əlavə edilirmiş. Beləcə çıraq həm işıqlandırma, həm də isitmə funksiyasını daşıyırmış. Çırağı neftlə doldurmaq və onu aşağı-yuxarı qaldırmaq üçün xüsusi qaldırıcı mexanizmdə mövcud olub. Yalnız neftlə işləyən çırağın uzunluğu 1 metr, ağırlığı 70 kq-dır. Cıraq təxminən 20 litrə yaxın neft tutumuna malikdir. Təəssüf ki, son dövrlərdə qədim neft çırağının olan bicanəlik onun şüşəsinin qırılması və hissələrinin sıradan çıxmasına səbəb olub. Həqiqətən bu muzey eksponatı hesab oluna bilər və bunu qoruyub muzeydə saxlamaq lazımdır. Çünki hal-hazırda məscid bundan istifadə etmir. Bu çıraq Səliyanə gətirilmiş ağ neftlə istifadə edilən ilk çıraq hesab olunur. Deyilənlərə görə məsciddə buna oxşar kiçik həcimlə bir neçə çıraq da olub. Bu cür tarixi əşyaları saxlamaq, qorumaq, gələcək nəsillərə ötürmək də hər birimiz maraqlı olmalıyıq. Axı çıraq həm də birlik rəmzidir. Əyyub Məmmədov, Kürçəli Məmmədov, Salyan